Fevral ayının 8-dən etibarən koronavirus əleyhinə vaksinləmə prosesinin ikinci mərhələsindən start verilib. Hazırda biz Qusar rayon mərkəzi xəstəxanasındayıq və burada da 65 yaşdan yuxarı olan və xüsusi risk qrupuna daxil olan şəxslər peyvənd olunur. Vaksinasiya prosesinin həyata keçirilməsi məqsədilə rayon mərkəzi xəstəxanasının ailə sağlamlıq mərkəzində 5 otaq ayrılıb. COVID-19 infeksiyasına qarşı vaksinasiya üçün xəstəxanaya müraciət edən yaşı 65-dən yuxarı vətəndaşlar həkim müayinəsindən keçərək qeydiyyata götürülür. Sonra xüsusi avadanlıqla təchiz edilən otaqlarda peyvənd olunurlar. Peyvənd olunan vətəndaş 30 dəqiqə həkim müşahidəsində saxlanılır. Peyvəndin hər hansı yan təsiri və allergik reaksiyası olmadıqda vətəndaş evə yola salınır. Təbibin təlimatlarına əsasən hazırlıq aparmışıq. Planlı sürətdə 2 gözləmə otağımız var, vaksin otağımız var, 2 vaksin otağı, postvaksinal otaq və vaksindən sonra reaksiya verilərsə təcili yardım otağımız var. Yəni hansı vətəndaşa reaksiya versə, yəni təcili yardım otağında ona ilkin yardım göstərilir. 65 yaş üzəri və 65 yaşdan yuxarı fevral ayının 8-dən etibarən 44 nəfərə vaksin olunub. Hal-hazırda da aktiv vaksinasiya prosesi davam edir. Gün ərzində yaşı 65-dən yuxarı 15-20 nəfər rayon sakini vaksinasiya prosesində iştirak edir. İndiyə də xəstəxanaya müraciət edərək peyvənd olunan şəxslərdə hər hansı əks təsir alı qeydə alınmayıb. Mən Qusarda yaşayıram. Bugün vaksin olunub. Üzümü yaxşı hiss eləyirəm. Başqa şəxslə deyirəm ki, iğnə vursunlar, yaxşıdır. Yaxşı hiss eləyirlər hamısı iğnə vuranda. Üzümü yaxşı hiss eləyirəm. İğnə vurdum, peyvənd. Pis deyil, halım da yaxşıdır. 65 yaşım var üzümündə. Ha, vurdum. Üzüm diaz xəstəsiyəm. Üzümü çox yaxşı hiss eləyirəm. 65-60 yaş olanlara da mən deyim ki, gəlib olsunlar hepsini. Qeyd edək ki, vaksinasiya prosesi zamanı yarana biləcək sıxlığın qarşısını almaq məqsədi ilə qeydiyyat onlayn həyata keçirilir. Onlayn qeydiyyatdan keçə bilməyənlər isə birbaşa rayon mərkəzi xəstəxanasının ailə sağlamlıq mərkəzinə müraciət edə bilərlər.